Salam, hər vaxtınız xeyir. Yeni TV-nin efirində növbəti buraxışımızı izləyirsiniz. 2020-ci ilin 10 noyabr bəyanatının imzalanmasının üzərindən 5 ay vaxt ötür. Üçtərəfli bəyanatın icrasına mane olan və bölgədə yaranan əməkdaşlıq imkanlarına təhlükə törədən maneələr barədə danışacağıq. Studiyamızın qonağı politoloq Elxan Şahinoğlu. Elxan məm, hər vaxtınız xeyir, xoş gördük sizi. Hər vaxtınız xeyir, Ayşən xanım. Elxan məm, istəyərdim əvvəlcə başlayaq 10 noyabr bəyanatında kommunikasiya xəttlərinin açılması ilə bağlı olan bənddən. 5 ay üzərindən vaxt keçib bu bəyanatın və mənzərə ortadadır. Əslində nə baş verir? Doğru qeyd etdiniz, Aşıq xanım. 11 yanvar bəyanatına görə, ikinci bəyanata görə martın 1-nə qədər işçi qruplar ki yaranmalı idi və onlar yarandı da. Liderlərin masası üzərinə təklifləri qoymalı idilər. Amma bu gün ayın artıq aprelin ortasına yaxınlaşmışıq. Ay yarım keçib. Bu təkliflər barədə məlumat yoxdur. Bunun səbəbi də bəllidir. Bu günlərdə Ermənistan başnaziri Nikol Paşinyan Moskvaya getmişdi və mən hesab edirəm ki, Putinlə Rusiya əsas ricası olub ki, parlament seçkilərinə qədər ki, iyunun 20-sində keçiriləcək Ermənistanda, ona çox təzyiq etməsinlər kommunikasiya xəttlərinin açılması ilə bağlı, müxalifət ona təzyiq edə bilər. Paşinyan bəli, retorikası dəyişib müharibədən sonra, əməkdaşlıqdan danışır. Əvvəlki kimi təxribatçı açıqlamalar verir. Amma bəli, biz də gözləyirik ki, bəyanatlar yerinə yetirilsin, kommunikasiya xəttləri açılsın. Mən hesab edirəm ki, parlament seçkilərindən sonra Ermənistandan, hansı ki düşünürəm ki, Paşinyan partiyası yenə də üstünlüyü qazanacaq, sadəcə əsas sual budur ki, o səslər ona kifayət edəcəkmi ki, tək başına hökuməti formalaşsın. Amma qalib olacağı mən bilirəm, yəni görürəm, proqnozlaşdırıram. İl ərzində iki hadisə baş verə bilər. Birinci, o kommunikasiya xəttini istərsəniz açmaq məcburiyyətindədir. Bəs Türkiyədə sərhəddən açılacağını da gözləyirəm. Amma indi bizim qarşımızda duran əsas vəzifə odur ki, bəli, dəhliz açılsın, dəhliz işə düşsün. Türkiyə Azərbaycan birləşsin. Bunda Rusiyada da maraqlıdır. Türk dili dövlətlər də maraqlıdır. Ya çox uzada bilməyəcək Ermənistan məsələsi. Amma hələ ki biz çox təəssüf ki, müəyyən təxribatdan şahid oluruq. İskəndər raketlərlə bağlı bizə izahat verilmir. Minalanmış ərzələrin xəritələri bizə verilmir, modul tipli yerləşim yerlərinin sayı artıb, bunun da izahatı vermir. Çox təəssüf ki, hələ ki, bu cür təxribatlarla üz-üzə qalmışıq. Bəs necə düşünürsünüz? Sizcə təkcə Ermənistandakı böhran vəziyyətidirmi bu bəyanatın bəzi müddəalarının gerçəkləşməməsinə səbəb? Təşəkkür edirəm, təşəkkür edirəm Ayşə xanım. Çünki bəzən daha çox Ermənistandakı böhranla izah edirlər. Bu da var. Yəni, Ermənistan seçkiyə doğru gedirlər və hər bir partiya səs toplamağa çalışır. Paşinyanın Moskvaya səfəri də məhz seçki təbliğatına ünvanlanmışdı. Ondan bir gün qaba Moskvaya çağıran əsas rəqibi Robert Koçaryan da seçki təbliğatına məhz Moskvadan start verdi. Bəli, öz varlığını sanki öz varlığı, amma onu Moskvaya Rusiya tərəfi dəvət etdi. İki hadisə baş verdi. Bir Rusiyanın əsas kanalında müsahibə verdi Poznerin verilişində. Bir də eyni gündə Rusiya prezidenti bir saat onlayn müzakirəsi oldu. Mən başqa bir misal bilmirəm ki, Rusiya prezidenti hansısa ölkənin müxalifət liderinə bir saat nəyəsə müzakirə edir. Düzdür, Koçaryan öz dostudur sayar. Mən hesab etdim ki, yəqin Paşinyan da bu sual onu da düşündürüb ki, ondan bir gün əvvəl Koçaryanı Moskvaya niyə dəvət ediblər? Bununla Rusiya Paşinyana da mesaj verirdi ki, biz Koçaryana da dəstək veririk. Amma Paşinyan da getdi, o da oradan başladı seçki təbliğatına və Putinlə görüş başlamamışdan qabaq erməni cəmiyyətinin mesajları nə oldu? Əsrlər məsələsində güya Rusiya ilə ortaq baxışlara malikdirlər, Qarabağ məsələsi tam həll olunmalıdır, atom elektrik stansiyası tikəcək Rusiya. Bundan əslində öz erməni cəmiyyətinə ünvanlanmış mesajda seçki kampaniyası gedir. Hansı ki, üzr istəyirəm İlxan Məmin, hansı ki, əslində Ermənistan onları hərbi əsir adlandırır, amma Azərbaycan tərəfi bunu qətiyyətlə rədd edir və onları hərbi əsir deyil, cinayətkar adlandırır. Biz çünki siz, bəyanatdan sonraki dövrdə onlar təhlükə biz haqlıyıq. Yəni, biz o həmin adamlar ki, onlar əsir adlandırır, biz diversant kimi qələmə veririk, qiymətləndiririk. Onlar 10 noyabrdan sonra ələ keçirirlər. 10 noyabra görə erməni silahlıları Ermənistandan gələn gənclər bölgəni tərk etməlidir. Amma nə baş verir? Diversant hərəkətlərə baş verir. Azərbaycan hərbsi həlak oldu və biz onları ələ keçirdik. Biz onların bir qismini hansısa mərhələdə diversant olsalar belə, bəlkə də geri qaytara bilərik. Amma Paşinyan Putin görüşəndən sonra bu mümkün ola bilməz. Onda belə çıxacaqdır. Bir təzyiq qarşısında geri addım atır. Bu bir. İkinci bir amil də var.
bizim hansı istəyimizi, şərtimizi, tələbimizi yerinə yetirdilər ki, biz o əsirlərin onlar əsir qiymətləndirdiyi diversantları geri qaytarır. Xəritələrimi bizə verdilər, minalanmış ərzələr. İskəndərlə bağlı bizə izahat mı verdilər? Bu halda mümkün ola bilərdi, hə? Əgər bu bir addım atılsaydı, biz də addım atacaqdık. Addım atılmadığına görə həmin təyyarə İrəvana boş indi. İlxan bəyəm, siz çox maraqlı məqama toxundunuz. Həmin bəyanatda 4-cü bəndə əsasən Rusiya sülh məramları kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilməli idi. Bəli, bəli. Amma biz təəssüf ki, bugün həmin mənzərəni görmürük və sülh məramların olduğu ərazidə erməni silahlı birləşmələrini görürük. Sizcə bu gedişin sonu necə olacaq? Burada iki qrup silahlılardan söhbət gedir. Bir, bəli, Ermənistandan gələn gənclər ki, onları məcburi göndərirlər Qarabağ xidmət keçməyə bizim ərazilərdə. Bir də Dağlıq Qarabağda doğulan ermənilərin özlərində də əli silahlıdırlar. Birinci məsələdə biz biraz məsələ həll etməyə yaxınlaşdıq. Hətta Paşinyan hökumətindən bir açıqlama da gəldi ki, artıq erməni gəncləri hərbi xidmətə Dağlıq Qarabağa göndərilməyəcək. Amma diversantlar məhz Şıraq bölgəsindən gəlmişdi Ermənistan. O məsələdə biraz biz həllə yaxınlaşdıq. Amma ikinci məsələdə həll olunmadı. Dağlıq Qarabağın özündə yaşayan ermənilər də separatçıdırlar. Bir hissəsi əllərində silahlar var. Onları kim təşkilat edəcək? Biz görürük ki, Rusiyalı hərbçilər onları təşkilat etmirlər. Maraqları da yoxdur. Demək, yaxın gələcəkdə bunu biz görməliyik. Biz məcburuq bunu görək. Biz Xankəndinə də qayıtmalıyıq, Xocalıya qayıtmalıyıq, Şuşa kəndləri Bakı ilə bizim nəzarətimizdədir, ora qayıtmalıyıq. Rusiya bunu etmirsə və mən düşünmürəm ki, edəcək. Biz bunu etməliyik. Necə ki biz 10 noyabrdan sonra 2 antiterror əməliyyatı keçirmişik və o diversantları məsələ ələ keçirmişik. Düşünürəm gələcəkdə bu cür antiterror əməliyyatlarını biz davam etdirəcəyik. Elxan bəyəm, çox maraqlı məqama toxundu sülh məramlarının fəaliyyəti ilə bağlı. Ümumiyyətlə necə düşünürsünüz? Sülh məramlarının fəaliyyəti hazırda onların adlarına uyğundumu? Yəni adlarına uyğun hərəkət edirlər. Ümumiyyətlə və yəni onların səlahiyyət çərçivələri hara qədərdir? Onu kim müəyyən eləyir? Elə ona qalsa heç onları sülh məramlı adlandırmaq çətindir. Yəni bir adam ki orada yerləşim yerlərinin sayını artırır bizdən icazəsi. Halbuki sayları 1960 nəfər olmalıdır. Amma yerləşim yerlərinə baxır, artıq 5000-i ötüb. Bu qədər yerləşim kimə lazımdır? Xankəndi hava limanında işğal altındadır. Orada Rusiyanın bayrağı dalğalanır. İskəndər raketləri dediyim kimi aydınlıq gətirilmir. Və yaxud Laçın dəhlizini götürür. Kim istəyir yenə keçə bilir. Bu məsələ də həll olunmuyor. Mən düşünürəm ki, bəli, onların səlahiyyətlərini biz dəqiqləşdirməliyik. Əgər onlar erməni separatçılarına təşkilat etmirlərsə, dəhlizi boş buraxıblarsa, İskəndər raket izah vermirlər. O hərbçilər bizim nəyimizə lazımdır? Yəni, bu bizim maraqlara cavab verir. Açıq deməyə lazımdır. Bəyanatda onların müddəti 5 il göstərir. Çalışmalıdır ki, 5 ildən sonra o bölgədə Rusiyalı hərbçilər qalmasın. Əgər qalacaqlarsa, mən bu günlərdə bir təklifimi də səsləndirdim. May ayında Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğan Şuşaya gələcək. Bəli. Mən hesab edirəm ki, Şuşada Türkiyənin hərbi qarnizonu olmalıdır. İki səbəbdən bu bizim üçün vacibdir. Birinci səbəb. Son 100 ildə Şuşaya qarşı müxtəlif təxribatlar törədildi. Şuşanı yandırmağa çalışdılar, dağıtmağa çalışdılar, işğal etdilər bir müddətə. Bəli, biz qələbə çaldıq müharibədə. Şuşa bizim nəzarətimizdədir. Amma bu demək deyil ki, ermənilər gələcəkdə hansısa fürsətdən istifadə edib yenə bizi arxadan zərbə vurmaq istəməz. Azərbaycan ordusu Şuşanı qoruyacaq. Amma orada bir Türkiyə hərbi qarnizonu da olsa, Şuşanın təhlükəsi daim olacaq. Heç bir risk edib erməni, rus, türk qarnizonu olduğu şəhərə hücum etməz. Bu bir. İkinci səbəbdən də bu bizim üçün vacibdir. Biz istəyirik ki, Rusiyalı hərbçilər heç olmasa 5 ildən sonra bölgəni tərk etsin. Türkiyə qarnizonu Şuşada yerləşməsindən Rusiya və erməni separatçı mani olmağa çalışır. Bizim təklifimiz nədən ibarət ola bilər? Ermənilərə və ruslara. Əgər siz istəmirsinizsə ki, Şuşada, Qarabağda Türkiyənin hərbi qarnizonu olsun, zəhmət çəkin, siz də buranı tərk edin. Yəni, Rusiya hərbçiləri də buranı tərk etsin. Bəs dediyiniz şərtlər daxilində sizcə indiki vəziyyətdə nə qədər realdır sizin təklifinizin reallaşması? Realdır, çünki bizə heç nə mane olmur ki, Şuşada Türk hərbi qarnizonu yaradılması biz sürətləndirməyək. Putinin bir xahişi olmuşdur Rəcəb Tayyib Ərdoğandan telefon görüşü müharibə günlərində ki, Türkiyə Dağlıq Qarabağda yerləşdirilməsin. Amma Şuşa bizim nəzarətimizdədir. Şuşa bizim nəzarətimizdədir. Bu bəyanata da zidd deyil. Biz Kəlbəcərdə də yerləşdirə bilərik Türk hərbi qarnizonunu. Bunu hərbi baza da adlandırır. Ağdamda da, onsuz Ağdamda monitoring mərkəzi var. Şuşada da yarada bilərik. Yəni Rusiya durub deməyəcək ki,
Ora Şuşa bizim nəzər. Biz Xankəndidə demirik ki, Türk hərbi qarnizonu yerləşdir. Bu indiki reallıqda heç mümkün deyil. Biz özümüz nəzarət etdiyimiz şəhərdə Türk qarnizonu yerləşdiririk. Necə olur? Rusiyalı hərbçilər Laçın dəhlizində postlar qura bilir, Xankəndidə yerləşə bilir və təxribatdan sayı da artır. Biz öz şəhərimiz, abuc artıq buna haqqımız daha çoxdur. Çünki Rusiya İskəndərlə bağlı bizə izahat vermir. Məhz bu hadisədən sonra biz bu məsələni sürətləndirmək. İndi ki, sən bizə qarşı təxribat edirsən, bəyanatdan kənara çıxırsan, biz də Şuşada Türk hərbi qarnizonu yerləşdirmək məsələsində sərbəstdir. Biz bunu edə bilərik, bizə heç kim mane olur. Və düşünürəm ki, Erdoğanın may ayında, yəni bir ay, təxminən bir aydan sonraki Ramazan bayramı bitdikdən sonra Şuşaya səfəri zamanı, məncə bu məsələ ətrafında da ciddi Türkiyə tərəfinin və Azərbaycan tərəfinin açıqlamaları olacaq. İlham bəy, son günlərdə sülh məramlıların komandanı Rüstəm Muradovun Xankəndində iki erməni biznesmenlə görüşü barədə məlumatlar yayılır müxtəlif mənbələrdə və hətta belə fikirlər dolaşır ki, həmin biznesmenlərdən birinin Koçaryanla yaxınlığı var. Əgər bu fikir həqiqətdirsə, yəni həqiqət payı varsa, sizcə sülh məramlı komandanının bu görüşü necə şərh eləmək olar? Bu da növbəti təxribatların davamıdır. Rüstəm Muradov öz təşəbbüsünə inanmıram ki, ondan əncə. Rüstəm Muradov icraçıdır, yəni bir hərbçidir. Hərbçi əmrə tabidir. O əmrə tabidir ki, məsələn, təyyarə ilə gəldi İrəvana, boş gəldi. O əmrə tabidir kimlə görüşmək lazımdır. Deməli, Rusiyada müəyyən mərkəzdə çox təəssüf ki, bu təxribatları davam etdirirlər. O iki iş adamı ilə görüşdür, onun ibarətdir. Və yaxud elə götürək, bizim cinayət işi qaldırdığımız Arayik Arutunla görüşəndə öpüşüb görüşürlər, sanki qardaşını görür. Bütün bunlar da xoş olmayan addımlardır Azərbaycana. Ona görə biz deyirik ki, bunları gördükdən sonra 4 ayda biz artıq o fikirdəyik ki, Rusiyalı hərbçilər, yenə edirəm, onları məsul məramlı adlandım, hərbçilər bölgəni tərk etməlidirlər. Və bu siz dediyiniz məsələ də, bunu mən doğrusu yenə eşidirəm, iki iş adamı ilə Koçaryana yaxın iş adamı. Demək, gələcəkdə bu təxribatlar yenə davam edir. Amma mən hesab edirəm ki, Rüstəm Murad öz təşəbbüsü ilə görüşmür. Təlimat abi. Niyə görüşsün? İdarə olunur yəni. Hərbçi də o idarə olunur. Əmrə tabidir. Ona görə düşünürəm, kim ki ona əmri verənlər əslində təxribatla da, onlar da təxribatla məşğul. Və onlar anlamalıdırlar ki, bu cür təxribatlarla Rusiya-Azərbaycan münasibətlərinə sualların sayını artırır. Bir faktı sizə deyim. 5 aya qədər, müharibəyə qədər Rusiya-Azərbaycan münasibətlərində bu qədər suallar yox idi. Onlar istədilər ki, hərbçiləri bölgədə yerləşsin. Razılaşdıq məcburiyyət qarşısında. Amma elə etdilər ki, bu 5 ayda o qədər sualların sayı artdı ki, o qədər təxribatlar biz gördük. Özləri münasibətlərə və bu cür hərəkətlərlə ziyan vurdular. Və sizcə Rusiya bax dediyiniz bütün məsələlərlə bağlı niyə rəsmi mövqeyini ortaya qoymur? Ötən həftə yəqin ki özünüz də mətbuatdan izlədiniz. Rusiya baş prokurorunun əvvəlcə Ermənistana, daha sonra Azərbaycana gəlişi, İskəndərlə bağlı, İskəndər M raketi ilə bağlı heç bir rəsmi açıqlamanın olmaması. Yəni belə zəngin proseslər gedir. Mən cinayət var ki, etiraf etməyə çəkinirəm. O cür Peskov prezidentin mətbuat katibi, o cür Maria Zaharova ki, hazır cavab adamlardır, Amerikanı yıxıb sürürlər. Bu məsələdə səssiz qaldı, ya da dedilər, belə bir şey olmuyor. Biz fakt göstəririk, görüntü göstəririk, raketlərin qalıqlarını göstəririk. Yalandan dedilər, yoxdur. Sonra da fake xəbərlər ortaya atırlar. Yalan, nə deyirlər? Yazdılar bu. Bizim saytlarda çox təəssüf ki, bu yayınlandı. Güya ermənilər gizli şəkildə gəlib Rusiyanın zavodundan gizli şəkildə aparır. Bu gülməlidir. Dünyanın ən güclü kəşfiyyatlarından biri Rusiyadadır. Dünyanın ən güclü kosmik izləmə sistemi Rusiyadır. Yəni görmədilər ki, zavodundan ən modern silahı necə götürürlər. Ona qalsın biz Ermənistandan 100 dəfə varlı ölkəyi. Biz niyə götürə bilmirik həmin raketləri? Çünki imkan verməzdir. Bu yalandır, bu saxtakarlıqdır. Həmin raketlərdən bizə qarşı istifadə edilib, izahat da vermək istəmir. İzahat vermədikcə də bu münasibətlərə xələl gətirir. Mən hesab edirəm ki, Xarici İşlər Nazirliyimizin bir ciddi bəyanatı olmalıdır. Hətta Rusiya səfiri Nazirliyimizə çağırıb ona bir nota verilməlidir. Bəs sizcə beynəlxalq ictimaiyyət niyə bu məsələdə susur? Deməzdim ki, susur. Mən beynəlxalq mətbuatda bu yazıları gördüm. Bu məsələ qaldırıldı. Yəni ən azından Ermənistana sanksiya tələb eləmək, sanksiya tətbiq etmək bununla bağlı. Necə sanksiya təyin etsinlər Ayşə xanım? Necə deyə bilərlər ki, sən Rusiya bu raketləri Ermənistana niyə vermirsən? Rusiya deyə bilər ki, bu mənim öz işimdir, Ermənistan da öz işimdir. Bu məsələ, amma həmin silahların ixracı beynəlxalq qanunvericiliyə görə yol verilməzdir İskəndər M raketlərinin. Ona qalsa Suriyada da müxtəlif əməliyyatları var Rusiya, onlar da qanunsuzdur əslində. Amma bunları edir, Rusiya bunu edir. Minalanmış ərazilərin xəritəsi məsələsində güya beynəlxalq aləmin bir səsini eşidirikmi?
heç eşitmirəm, məsələn, əsirlər məsələsini ermənilər harada gəldi gündəmə gətirməyə çalışır. Yəni, beynəlxalq rəyi biz artıq biraz kənara qoymalıq, o mənada ki, görür ki, onsa dəstək yoxdur. Biz, məsələn, Rusiya qarşısında əsas qaldırmalıyıq ki, bu raketləri erməsinə kim verib, kim atıb, niyə atıb, əgər Azərbaycanı dost və qonşu dövlət adlandırırsınızsa, bu məsələləri aydınlıq gətirmirlər. Susmaq da biz bilirik ki, razılıq əlamətdir. Demək, istifadə olunub ki, belə susurlar. Bəs sizcə, ümumiyyətlə, mina xəritələrinin Azərbaycana verilməməsi ilə bağlı bundan sonra biz nə etməliyik? Yəni, hazırda düzdür proses gedir, mina təmizləmə işləri sürətlə aparılır, amma yenə də bunun üçün uzun vaxt tələb olunur. Bəli, yəni... Bizim qarşımızda hansı işlər olmalıdır? Xəritələrin bizə verilməməsi xoş olmayan bir mesajdır. Ermənilər ona görə vermirlər ki, bizim itkilərimiz artsın. Halbuki Rusiya istəsə təzyiq edib bu məsələni həll edə bilər. Demək, Rusiyadakı mərkəzlər ki, bizə İskəndərlə bağlı izahat vermək istəmirlər, bu məsələdə də ermənilərin xeyrinə addımlar atırlar. Deməli, biz özümüz bu məsələləri həll etməliyik. Bu da çox vaxt aparacaq. Çünki, məsəl üçün, götürək Əfqanistanı, Sovet qoşunları Əfqanistana 1979-cu ildə daxil oldu. 40 ildən çox vaxt keçdi. Hələ də minalar Əfqanistanda partlayır. Müəyyən köməklər olsa da Əfqanistanda. Mən demirəm də, bizdə də o qədər çəkə bilər. İndi biz Anama işləyir, müxtəlif beynəlxalq şirkətlər çağırmışıq. Əsas yolları minalardan təmizləyirik. Amma görürsünüz ki, 5 ayda 20-30 itkimiz yenə də oldu. Harada gəldi toxum kimi əkiblər elə bil minalar. Harada gəldi partlayır minalar. Ona görə bu bizim işimizi biraz ləngidir. Yəni bizim bərpa olunmalıdır yerlər, əkin biçin işləri aparmaq. Demək, tədricən amma iş gedir. İş gedir çünki bəzi yerlər minalardan təmizləyir. Amma ərazi böyük olduğundan bizim bu biraz vaxtımızı aparacaq, çox təəssüf. Bəs Ermənistandan ümid gözləmək olar mı o xəritələrin alınması ilə bağlı? Xəritələri verməyəcəklərsə, biz də gələk onları əsir adlandırıb, diversantları verməyək. İstəyirlər ki, o adamlar gəncləri geri qaytaraq, zəhmət çəkib xəritələri bizə verir. İndi də təzə bir məsələ ortaya atıb. Çox təəssüf bizim bir neçə ekspert də bu fikri səsləndirib, güçlü bir xəritələr yoxdur. Yəni ermənilər harda gəldi, basdırıblar, xəritə bilinmir. Müharibədə elə bir şey ola bilməz. Deyəlim ki, ehtimal edək, hansı hissədə basdırıldıqlarını bilmirlər. Heç olmasa bu istiqamətdə bizə bir açıqlama versinlər. Olan xəritələri versin, bir də desinlər, bəzi ərazilərini bilmirik. Amma Ermənistan cəmiyyətində ekspertə bu məsələ barədə müzakirə getmir. Susqunluqdur. Ancaq əsirlərdən danışırlar. Ona görə mən düşünürəm ki, belə bir xəritələr var. İstənilən halda bütün müharibələrdə mina basdırırsa, o basdıran tərəfin əlində onun sxemləri olur. Çünki özünə də ziyan verə bilər axı o olmasa. Çünki özü nəsə yer dəyişimi olanda göstərməli ki, bu hissəyə getməyin. Burada biz minalara bas. O var. Sadəcə vermək istəmirlər. Və sonda İlham müəllim, bütün bu danışdıqlarımızı əgər yekunlaşdırsaq, 10 noyabr bəyanatının üzərindən keçdiyi 5 ay müddətində bəyanatının icrasını ümumilikdə necə dəyərləndirirsiniz? Mənfi qiymətləndirirəm. Çünki Ermənistan və Rusiya üzərinə düşənləri etmirlər. İndiyənə qədər siz də qeyd etdiniz. 5 ay keçib dəhliz də hələ açılmayıb. Düz mən gözləyirəm ki, bu il açılmaz perspektiv var. Açılmayıb. Təxribatlar davam edir. İskəndər raketləri, hava limanında bayraqların açılması, yerləşim yerlərinin sayının artması, Laçın dəhlizindən necə gəldi istifadə olunması. Yəni, bütün bunlar Azərbaycan cəmiyyətində çox ciddi suallar yaradır. Və o bəyanatlar da tam olaraq göründüyü kimi yerinə yetirilmir. Çox sağ olun, İlham müəllim. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Fikirlərinizi bildirdiyinizə görə tamaşaçılarımızın diqqətinə çatdıraq ki, biz bugün 10 noyabr bəyanatının icrası ilə bağlı danışdıq. Qonağımız politoloq İlham Şahinoğlu idi. Növbəti buraxılışda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.